Bakıda xuliqanlıqda təqsirləndirilən İsa Əzizovun cinayət işi üzrə məhkəmə iclasının vaxtı açıqlanıb. Oxu az xəbər verir ki, Nərmanov rayon məhkəməsində keçiriləcək məhkəmə prosesi oktyabrın 24-ünə təyin edilib. Cinayət işinə hakim Vüsal Qurbanovun sədrliyi ilə baxılacaq. Cinayət işində 4 zərər çəkmiş var. Hadisə bu ilin may ayında axşam saatlarında Nərmanov rayonu Aşıq Molla Cümə küçəsində qeydə alınıb. Məlumata görə Bakı sakini Əzizov İsa Nadiroğlu və yanında olan digər şəxslər bir neçə nəfərə xəsarət yetiriblər. Hadisə zamanı onlardan biri əlindəki Winchester markalı silahdan atəş açıb. İsa Əzizov tutularkən polis əməkdaşlarına bıçaqla müqavimət göstərib. Hadisə zamanı kütləvi davanın iştirakçılarından Winchester markalı tüfəng, 2 ədəd 5 barmaq, bıçaq və tapança darağı götürülüb. Faktla əlaqədar Cinayət Məcəlləsinin 221, 228 və 315-ci maddələri ilə cinayət işi açılıb. Hadisənin digər iştirakçıları ilə bağlı cinayət işləri ayrıca icraatda araşdırılıb və baxılması üçün məhkəməyə göndərilib. Qeyd edək ki, İsa Əzizov Ədliyyə Nazirinin müavini, General-leytenant Məhərrəm Əliyevin və deputat Adil Əliyevin qohumudur.